Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Hədəb proqramı efirdədir. Azərbaycan Birləşmiş Ştatlarla münasibətləri yenidən nəzərdən keçirməlidir. Bir qrup azərbaycanlı parlamentari bu məqsədlə Azərbaycan Xaricişlər Nazirinə müraciət edib və müraciətdə kifayət qədər geniş əsaslandırmalar var. Nə üçün Birləşmiş Ştatların davranışlarında destruktiv dəyişikliklər müşahidə olunur, xüsusilə COP ərəfəsində Azərbaycana qarşı təzyiqlər artıb. Buna cavab olaraq azərbaycanlı deputatların tələbi də əsaslandırılmış tələblərdir. Elə studiya qonaqlarımızla bu istiqamətdə müzakirə aparacaq. Eyni zamanda Avropanın, Qərbin dırnaqarası dəyərlərinin Cənubi Qafqazda təbliği və aşılanması siyasəti, diktəsi siyasəti həyata keçirilir və Qərbin bu saxta oyunlarına boyun əyməyənlərə isə artıq ictimai qınaq obyekti yaradırlar və təzyiq göstərirlər. Bax, bu təzyiqlərə necə müqavimət göstərmək tələb olunur, necə müqavimət göstərilməlidir? Bu sualların cavabını studiya qonaqlarımızla birgə müzakirə edəcəyik. Yaxın bir saat ərzində diqqətiniz bizdə olsun. Qonaqlarımızı təqdim edirəm. Milli Məclisin deputatı Sevil Mikayılova. Xoş gördük Sevil xanım, xoş gəlmişsiniz. Onun həmkarı eyni zamanda qeyd etdiyimiz kimi Azərbaycan Xarici İşlər Nazirinə müraciət edən deputatlar sırasında yer alan Tural Gəncəliyev. Tural mənim sizə salamlayırıq. Və Mətbuat Şurası İdarə Heyətinin üzvü, media eksperti Müşfiq Ələsgərli də qonaqlarımız arasındadır. Xoş gördük. Sizə salamlayırıq. Müraciətin mətninə baxdıqda əslində Sevil xanım, bir çox əsaslandırmalar var. Mən istərdim müzakirəyə başlamazdan öncə konkret tələblərə diqqət yetirək. Rejissorumuzdan xahiş edəcəm indi müraciətdən çıxarışı ekranlara gətirsin. Azərbaycanlı deputatlar Azərbaycan Xarici İşlər Nazirinə nə üçün müraciət ediblər və nə tələb olunur? Burada qeyd olunur. Sizdən Azərbaycan və Birləşmiş Ştatlar arasında münasibətlərin yenidən nəzərdən keçirilməsi üçün aşağıdakı addımları həyata keçirməyi xahiş edirik. Azərbaycan və Birləşmiş Ştatlar arasında qüvvədə olan müqavilələrə, ələxsus 1997-ci ildə imzalanmış Azərbaycan Respublikası və ABŞ arasında gələcək hərbi və müdafiə əlaqələri haqqında birgə bəyanata və 2013-cü ildə imzalanmış, demək, avadanlığın alınması və qarşılıqlı xidmət haqqında sazişə xidam verilməsi, eyni zamanda yeni müqavilələrin razılaşdırılması və qüvvədə olmuş müqavilələrin uzadılması üzrə danışıqların dərhal dayandırılması və ən əsas məsələ artıq uzun müddətdən bəridir bu məsələ, onsuz da müzakirə olunurdu. ABŞ-nin Beynəlxalq İnkişafa Yardım Agentliyi USAID və Birləşmiş Ştatların qeyri-hökumət təşkilatları tərəfindən Azərbaycanda həyata keçirilən bütün layihələrin dayandırılması və yeni layihələrə icazə verilməməsi, eləcə də USAID-in ölkəmizdəki fəaliyyətinə son qoyulması. Sevil xanım, nə üçün belə bir qərar qəbul edildi və deputatları əslində belə bir müraciəti ünvanlamağa vadar edən əsas səbəb nədir? İstərdik sizin dilinizdən işləyək. Azərbaycan parlament üzvlərinin bu məktubu düşünürəm ki, adekvatdır. Yəni, əsaslandırmalar öz yerində, amma Birləşmiş Ştatların, rəsmi Vaşinqtonun son dövrlərdə apardığı Azərbaycana qarşı qərəzli, tək tərəfli, açıq şəkildə Azərbaycan diskreditasiyasına yönəldilmiş, yəni əsaslandırılmamış diskreditasiyasına yönəldilmiş və Azərbaycana qarşı hədyanlar, hədələr və biz okeanın o tərəfindən kifayət qədər əsassız ittihamlarla dolu bəyanatların cavabı olaraq qərara gəldi ki, biz belə bir müraciət eləyək. Madəm ki, Birləşmiş Ştatlar Azərbaycanla əməkdaşlıq kursunu fərqli bir istiqamətə yönləndiribdir. Onda Azərbaycan tərəfi də düşünürük ki, bu əməkdaşlıq və qarşılıqlı münasibətlərə yenidən baxmalıdır. Niyə görə biz bunu istəyirik? 60 təxminən Konqres üzvünün 58-i bəli, 10 senator, 48 nəfər də Konqres üzvüdür. Təxminən 60-a yaxın onlar Antony Blinkenə, Birləşmiş Ştatların xarici işlər üzrə katibinə müraciət ediblər və ondan Azərbaycana qarşı sanksiyaların həyata keçirilməsini istəyiblər. Bu, artıq bilirsinizmi, siyasi sinizmin ən yüksək səviyyəsidir. Biz Birləşmiş Ştatlarla müstəqilliyimizi bərpa etdikdən sonra kifayət qədər konstruktiv münasibətlər qurmağa çalışırıq. Gəlin ilk illə 92-ci il Azərbaycan yenicə öz müstəqilliyini Sovetlər İmperiyasından qazanmışdı və bu o Sovetlər İmperiyası idi ki, düz 70 il Birləşmiş Ştatlarla soyuq müharibə şəraitində idi və Azərbaycan da onun daxilində idi. Və belə bir şəraitdə Azərbaycan 92-ci ildən ayrılandı, digər respublikalardan fərqli olaraq çox böyük bir problemlə ayrıldı. Qarabağ konflikti ortadaydı və ərazilərimiz işğal olunmuşdu. Amma işğal faktına baxmayaraq yenə də sinik, ikiyüzlü şəkildə Birləşmiş Ştatlar
Azərbaycana qarşı 907-ci Azadlığı Müdafiə Aktına əlavəni qəbul etdilər ki, düşünürük ki, bu elə həmin dövr üçün də kifayət qədər ədalətsiz bir qərar idi. Amma biz yenə də buna baxmayaraq qeyd olunduğu kimi, yəni biz məktubda da bunu qeyd etmişdik, 1997-ci ildə biz əməkdaşlığı irəli yapardıq. Bəli. Və bundan əvvəl 1994-cü ildə biz əsrin müqaviləsini imzalayanda Birləşmiş Ştatların neft şirkətlərini də buraya dəvət etdik ki, onlarla iqtisadi sahədə əməkdaşlıq edir. Çünki düşünürdük ki, iqtisadi əməkdaşlığımız digər əməkdaşlıqlar üçün də kifayət qədər platforma formalaşdırır. Amma burada qarşılıqlılıq prinsipi pozuldu. Və mən eyni zamanda söyləmək istəyirəm ki, Azərbaycan çox mürəkkəb bir regionda yerləşir və Cənubi Qafqazda qonşularımıza baxsaq, yuxarıdan Rusiya Federasiyası, aşağıdan İran, bunlar hər ikisi Birləşmiş Ştatların ənənəvi siyasi düşmənləridir və bu açıq bir konfrontasiya şəraitində olan ölkələrdir. Buna baxmayaraq, Azərbaycan belə bir şəraitdə öz ərazisini Əfqanistanda aparılan humanitar missiyadan istifadə etmək üçün də təklif etdi və biz hərbi əməkdaşlıqla bağlı qeyd olunduğu kimi də, yəni məktubda da bu öz əksini tapıb, Birləşmiş Ştatlarla kifayət qədər məhsuldar bir iş birliyi qurduq. Əsas siyasi oyunbazlığı həm də onda gördük. Bəli, Əfqanistanda sülh məramlı missiya başa çatan kimi yenə Birləşmiş Ştatların üzü döndü. Onda Azərbaycan lazım idi. Onda Azərbaycan həm ərazisinə görə lazım idi. Eyni zamanda, bilirsinizmi, burada müsəlman dövləti var idi Əfqanistan və NATO-nun ölkələrini, Türkiyənin çıxmaq şərti ilə əsas kontingenti qeyri-müsəlman ölkələrdir, xristiyan ölkələrdir. Amma Amerikanlar bizdən daha tez qaçıb getmişdilər hamıdan. Ən sonda qaçmışdılar. Ən sonda da missiyanı düz deyirsiniz. Əfqanistanı məhz Azərbaycan tərkibçiləri tərk etdilər. Yəni belə bir səmimi, belə bir ədalətli bu cür Azərbaycanın əməkdaşlığa sadiqliyindən sonra, sədaqətindən sonra indi tək tərəfli qaydada Ermənistanı dəstəkləmək və bugün artıq James O'Brien Ağ Evin sözçüsü gizlətmir də ki, açıq şəkildə deyir ki, biz Ermənistanı və Azərbaycanı Moskvanın təsirindən qorumağa çalışırıq. Bu təsirdən qorumaq deyil, bu siz əksinə təsir altına salmaq deməkdir. Siz əgər Azərbaycanın müstəqilliyi üçün, Gürcüstanın müstəqilliyi üçün, Ermənistanın müstəqilliyi üçün mübarizə aparırsınız, siz tamamilə fərqli bir yanaşma nümayiş etdirməlisiniz. Bu dövlətlərə təzyiq yox, əksinə dəstək ifadə etməliydiniz. Amma son müraciət və ümumən biz Ağ Evin, indi bugün müzakirələrdə də bunu qeyd edəcəyik, son zamanlar sərgilədiyi siyasətdə biz artıq təzyiq elementlərinin daha da kəskinləşdiyini görürük. Amma təəccüblənmirik. Biz elə bütün demək olar ki, önəmli hadisələr ərəfəsində, istəyir Azərbaycanda keçirilən seçkilər olsun, istəyir hansısa beynəlxalq nüfuzlu tədbirləri ev sahibliyi ərəfəsində yenə okeanın o tayından hücumlar başlayır. Rəsmi şəxslər tərəfindən, vətəndaş cəmiyyətləri tərəfindən dırnaq arasında özlərini jurnalist və yaxud da ki, media nümayəndələri kimi təqdim edən təşkilatlar tərəfindən biz bu təzyiqlərin demək tez-tez müşahidə edirik. Konkret biz söhbətimizə başlayarkən Tural müəllim, həmin müddəalara baxdıq, Xarici İşlər Nazirindən xahiş edirsiniz ki, yenidən baxılsın və söhbət nədən gedir? Sırf müdafiə sayəsində əməkdaşlıq, eyni zamanda və Hüseydin fəaliyyətinin dayandırılması. Niyə məhz bu iki açar belə deyək ki, istiqamətlər seçilibdir? Nədir burada Azərbaycan cəmiyyəti üçün, Azərbaycan dövləti üçün indiki vəziyyətdə bax, bu parametrlər üzrə təhlükə yaradan səbəblər nədir? Çünki birincisi, müdafiə sayəsində imzalanmış və hal-hazırda danışıqları davam edən müqavilələrə son verməklə biz bir daha göstəririk ki, bizim ABŞ-dan, ümumiyyətlə Qərbdən sırf müdafiə və təhlükəsizlik kontekstində heç bir asılılığımız yoxdur. Azərbaycan özü müstəqil güclü ölkədir, güclü liderimiz var. Biz öz təhlükəsizliyimizi, geosiyasi planlarımızı, strateji vizyonumuzu özümüz həyata keçiririk. Yəni, Birləşmiş Ştatların dəstəyi olmadan da bəli, biz bu sahədə müstəqil çünki Amerikanlar öyrəniblər də ki, biz dünyanın əsas hegemon hərbi gücüyük və bizim hərbi dəstəyimiz olmadan heç bir ölkə müvəffəqiyyət qazana bilməz. Biz isə deyirik, xeyir. Bizim özümüzün hərbi gücü var, müdafiə sənayesini özümüz inkişaf elətdiririk. Azərbaycan know-how hərbi texnologiyaları inkişaf elətdirir və bunu dəfələrlə sübut eləmişik ki, Azərbaycan özü buna qadirdir. İkinci məsələ, ABŞ-ın o dırnaqarası QHT-lərdən, USAID, digər sülh korpusu və onlardan parçalanaraq fəaliyyət göstərən müxtəlif adlarda Transparency International, Human Rights Watch və digərləri, bunlar hamısı ABŞ-ın hibrid müharibə aparmaq üçün istifadə elədiyi alətlərdir. Açıq şəkildə demək lazımdır. Cənubi Qafqazda ABŞ, onsuz da Ermənistanı dırnaq arası bu təşkilatlarla işğal eləyib. Yeganə Azərbaycan səddir ki, ABŞ-ın qarşısında durub bu təşkilatların, bu destruktiv fəaliyyət göstərən ünsürlərin Azərbaycana
müdaxilə eləməsinə imkan vermir və Gürcüstan da yeri gəlmişkən, qonşu ölkə Gürcüstan da dirəniş göstərməyə başlayıb, amma hansı təzyiqləri müşahidə edir? İndi onunla bağlı bir qədər sonra Müfid müəllimdən münasibət öyrənəcəyik. Nəyi demək istəyirəm? Bax, həmin bu Azərbaycan müstəqillik qazanından ilk illərində həmin ABŞ-ın bu QHT-ləri sülh korpusu adı altında, nə bilim, USAID kimi hətta özlərinə müxtəlif adlar da seçirlər, sərhədsiz jurnalistlər, sərhədsiz həkimlər, reportyorlar. Həqiqətən bunlar sərhəd tanımırlar. Gəlirlər transmilli korporasiyalar kimi, transsərhəd korporasiyalar kimi fəaliyyət göstərirlər. Güya humanitar məsələlərlə məşğul olan Amerika mədəniyyətini, ingilis dilinin təhsilinin öyrənilməsi adı altında gəlirlər, ölkələrə girirlər, şəbəkə yaradırlar, casus şəbəkələri yaradırlar və sonra ABŞ-dan daxil olan bir siqnalla həmin ölkələrdə xaos yaratmaq, cəmiyyəti alt-üst etmək, ixtilaf yaratmaq. Bunun dəfələrlə şahid olmuşuq. Məsələn, Ermənistanı bu fəaliyyətləri ilə onlar ələ almışlar. İndi bilirsiniz, ABŞ 2-ci Dünya müharibəsindən sonra soyuq müharibəyə qədər daha çox hibrid müharibələrdən istifadə edirdi, açıq konfrontasiyaya getmirdi, silahlı müdaxilələrlə hibrid müharibəsini aparırdı. Ancaq biz gördük ki, soyuq müharibə başa çatdıqdan sonra ABŞ-ın fəaliyyət hibrid müharibə aparmasının əsas metodları məhz bu təşkilatlardır. USAID, sərhədsiz reportyorlar, jurnalistlər və digərləri, sülh korpusu, demokratiya institutları. Həmin bu təşkilatlar, məsəl üçün, adlarını qoyublar insan hüquqları demokratiya, çünki çox gözəl səslənir. Ancaq gözəl adlar altında çox məkirli planlarını həyata keçirmək istəyirlər və pseudo-terror aktından sonra 2001-ci il ABŞ-da baş verəndən sonra həmin bu təşkilatlar süzüb, sırayıblar, sirayət eləyiblər dünyanın bütün nöqtələrinə. Avropa ölkələrində heç bir məhdudiyyət qoymadan, məhdudiyyət görmədən bunlar tamamilə orada açıq fəaliyyət göstərirlər. Bəli. İstəyirlər ki, o konservativ dəyərləri qoruyan, öz konservativ prinsiplərinə sahib çıxan regionlara, ölkələrə sirayət eləsinlər. Ona görə də Azərbaycan kimi ölkələri birinci hədəf alırlar. Çünki biz öz milli maraqlarımızı qoruyan, güclü liderimiz olan bir ölkəyik. Yəni, bizimlə belə söhbətlər bu diktə yolu keçmir. Ona görə də biz Xarici İşlər Nazirliyinə xahiş elədik, sorğu etdik ki, bu təşkilatların ümumiyyətlə, onsuz da fəaliyyəti yox idi, hamısı dayandırılmışdı. Ümumiyyətlə, bundan sonra da formal olsa belə bu təşkilatların fəaliyyətinə bir dəfəlik son qoyulsun, kağız üstündə də onların adı qalmasın və beləliklə də ABŞ-ın bu hibrid müharibəsini demək lazımdır. Hibrid müharibələrinə Cənubi Qafqazda biz son qoymalıyıq. Yeganə onların əlaltısı olan Ermənistan isə təəssüf ki, bunu başa düşmür. Özünüz bilirsiniz, dünyanın ən böyük, ABŞ-ın ən böyük dünyada səfirliklərindən biri Ermənistandadır, Bəli. İrəvandadır və həmin o İrəvandakı səfirliklərdə 1500-2000 diplomat çalışır. Hansı ki, onlar həmin o USAID-in və digər casus şəbəkələrinin üzvləridir. Oturublar orada, xaosla məşğuldurlar. Bəli, Müşfiq müəllim, sizin də kifayət qədər bu mövzuda araşdırmalarınız var. İndiki mərhələdə necə hesab edirsiniz? USAID-in ümumiyyətlə Azərbaycanda fəaliyyətinin dayandırılması ilə bağlı məsələ nə üçün vacibdir? Bu vaxta qədər Azərbaycan cəmiyyətini hansı formada zədələyibdir? Bax, bu təşkilatın fəaliyyəti. Təşəkkür edirəm, Mərtay xanım. Təbii ki, dünyanın qlobal gücləri hər hansı bir regionda özlərinin ekspansiya siyasətini quranda onu ideoloji baxımdan əsaslandırırlar. Onların Cənubi Qafqaza gəlişində də müəyyən aldadıcı metodlardan istifadə ediblər. Bura sülh, demokratiya, insan haqlarının müdafiəçisi adı altında gəliblər. Amma mən millət vəkillərinin o müraciətini də haqlı sayıram. Son vaxtlarda ABŞ və digər Qərbi Avropa dövlətlərinin bu ekspansiya siyasətində qəribə bir dəyişiklik yaranıb. Hı. Onlar artıq sanki o pərdələməni atırlar bir tərəfə. Yəni, onsuz da məqsədləri burada özlərinin siyasi-iqtisadi maraqlarını həyata keçirmək üçün gəlirdilər. Amma ona bir demokratiya donu geyindirdilər. Hı. Və bu demokratiya donunu da söz ifadə azadlığını müdafiə edən təşkilatlar, insan haqlarını qorumaq adı altında belə deyək ki, pərdələyib kompensasiya edirdilər. Amma son vaxtlarda bu siyasətdə ciddi şəkildə dəyişiklik edib. Mən səbəbini tam toxunmuram və demək də istəmirəm, bunu bizim siyasətçilər daha yaxşı şərh edirlər. Amma bilmirəm, ola bilsin ki, bunların siyasətində bir tələskənlik var. Tələsik olaraq hansısa hədəflərə çatmaq istəyirlər. Yoxsa ümumiyyətlə, belə deyək ki, indiyə qədər pərdələnə biliblər, amma indi mahiyyətlərini ortalığa qoyurlar. Bunlar son vaxtlar bu, belə deyək ki, öz siyasətlərində açıq zorakı metodlara keçiblər. Mən də bir neçə nümunə gətirmək istəyirəm. Məsələn, bu yaxınlarda bilirik ki, ABŞ və Avropa İttifaqı Şurası tərəfindən Gürcüstana bir neçə istiqamətdə sanksiyalar qoyuldu. Yəni, böyük maliyyə yardımlarını orada dayandırdılar. Səbəbi nədir? Səbəbi odur ki,
Gürcistan 2023-cü ildə xarici təsirlərin şəffaflaşdırılması haqqında qanun layihəsini ortalığa çıxartmışdı və o layihəni bu ilin aprel ayının 15-də qəbul etdi. Və həmin qanunu bunlar özləri üçün həm təhlükə hesab edirlər və adını da qoyurlar ki, bu Gürcistanda söz və demokratiya azalığının pozulmasına gətirib çıxadacaq. Yəni, adı belədir. Çox paradoksaldır, çünki eyni adlı qanun, Ətay xanım, 1936-cı ildən ABŞ-da qəbul olunub və mövcuddur. Onlar fərqləndirməyə çalışırlar. Bəli, sənin özündə olan qanunu başqa biri, belə deyək ki, qəbul edəndə, sən ona bu formada qıcıq verirsən və bir dövləti sanksiyalara məruz qoyursan. İkinci ciddi istiqamətlərdən biri bu yaxınlarda, sentyabr ayında Gürcistanda qanun qəbul olundu. Ailə dəyərlərinin qorunması və uşaqların belə deyək ki, müdafiəsi haqqında. Mahiyyəti nədən ibarətdir? Ümumiyyətlə, Təxanım, son vaxtlar dünyanın hər yerində, o cümlədən də Cənubi Qafqazda xüsusi bir kurs yeridilir. Burada marginal qrupların süni şəkildə inkişaf etdirilməsi və aktivləşdirilməsi. Biz Bakı küçələrində də bunu gördük. O radikal feministlərin aksiyalarını, hansı anti-minni, hansı anti-əxlaq şuarlarla çıxış etdilər, nələr həyata keçirlər. İndi çox sərt şəkildə ortalığa qoyurlar LGBT plus hüquqlarının tanınması ilə bağlı və s. Yəni, Gürcistan sentyabr ayında qanun qəbul edir ailə dəyərlərinin qorunması haqqında. Çünki bu qanun olmasa artıq, belə deyək ki, cəmiyyətin özəyi olan ailə institutu çox sürətlə dağıdılır. İndi bu, bunu müdafiə etmək istəyir və söhbət ondan gedir ki, bu dağılma da süni yoluna, xaricdən gələn o yad təmayüllər vasitəsilə dağıdılır. Buna da çox ciddi şəkildə qıcıq verirlər və bunu əslində ölkədə söz və ifadə azarlığının pozulması kimi qələbə verir. Bax, həmin o xarici təşkilatlar. İndi müəllim bir qismin adını çatdı, çəkdi Amnesty International-dı, Sərhəsi Repatiorlardı, Freedom House-dı, tutaq ki, New York Jurnalistlərinin Hüquqlarını Müdafiə Komitəsi və başqaları. Yəni, Gürcistanı nə üçün itham edirlər? Sən öz ərazində, belə deyək ki, qanun qəbul etsələr. Əvvəla, Gürcistanın özünün suveren hüququdur. Hansı hissədə zərurət hiss edirsə, o qanunu qəbul edə bilər. İkinci bir tərəfdən bu məsələ çox zəruri bir hala, belə deyək ki, istinad olunur. Çünki ölkədə cəmiyyətin dayaqları dağıdılırsa, dövlət təbii ki, bu yöndə önləyici addımlar almalıdır. Bax, burada da yenə də ona bənzər qanunlar əslində Avropanın bir çox ölkələrində mövcuddur. Amma bu qanunları qəbul etdiyinə görə heç bir Avropa ölkəsi, o cümlədən ABŞ belə deyək ki, qınamır. Nə üçün özlərində olan məsələyə görə bizləri belə deyək ki, hədəfə çevirirlər? Çünki onların burada konkret hədəfləri, maraqları vardır. Cənubi Qafqaz konservativ belə deyək ki, ölkələrdən ibarətdir. Burada ailə dəyərləri müqəddəsdir. Burada konservativ əxlaq nümunələri var. Cəmiyyətdəki bu cür əxlaq nümunələri dağıtmaqla o cəmiyyəti idarə olunan və kosmopolit düşüncəli bir cəmiyyətə çevirməsidir. Təbii ki, indiki qanunlar da o prosesin qarşısını alırsa, ona görə də bu dövlətlər belə deyək ki, hədəfə çevirirlər və hədəfə gətirirlər. Bax, bu baxımdan belə deyək ki, artıq Amerika başda olmaqla, deməli, Qərbi Avropa dövlətləri artıq özlərinin əvvəlki o ekspansiya siyasətində, belə deyək ki, yalandan da olsa pərdələmək siyasətini götürüblər, açıq zorakı metoda keçiblər. Konkret dövlətlər qarşısında özləri müəyyən diktələr qoyurlar. O diktələrə boyun əymən dövlətləri isə hədəfə gətirib sındırmaq istəyirlər. Bax, söhbətin mahiyyəti budur. O baxımdan hesab edirəm ki, yəni bu məsələlərə bir yenidən baxılmasında zərurət var. Bu həmin ABŞ-dəki hər il dünyada LGBT gününü rəsmi şəkildə qeyd edib Pride Day deyilən bir bayram keçirirlər və hər il bütün dünyadakı ABŞ səfirliklərinin binalarının LGBT rəngləri ilə, bayraqları ilə bəzədilməsi təcrübəsinə keçiblər və bunu başqalarından da tələb edirlər. Yəni, bu, ümumiyyətlə, agresiv feminizm, agresiv liberal dəyərlərin çox belə qəbul, yəni ki, həqiqətən də iyrənc formasının bütün dünyaya sirayət edilməsi demək. Gəl, Cəmşət Tural müəllim, onu da qeyd edəyim. Biz indi o LGBT plus öz adı ilə çağrıldığına görə cəmiyyət buna daha belə deyək ki, həssas qıcıq verir. Amma radikal feminizm cərəyanı da onunla geri qalan proses deyil. Yəni, yaxşı olar ki, cəmiyyətimiz bilsin, bir var feminizm, bir də var ki, radikal feminizm. Radikal feminizmin əslində əsas hədəflərindən, ideyalan şüarlarından biri ailə institutunun dağıdılmasıdır. Yəni, bu bir mənalı şəkildə onu özünün kursunda elan edir. Ətay xanım, orada o Yüseydinin məsələsinə gəlmək istəyirəm. Niyə burada digər təşkilatda yox, məhz Yüseydin adı çəkilir? Ona mütləq ayrıca toxunacaq və sizin fikrinizi alacaq. Dövlət başçısı, xatırlayıram, gənclər qarşısında çıxışı zamanı, xüsusilə bu məsələyə gənclərin diqqətini yönəldərək bildirmişdi ki, bəli, bizə qarşı təzyiqlər var, ailə institutları da dağıtmağa çalışırlar, Azərbaycanın özünün milli ənənəvi dəyərlərini dağıdıb bunu
dırnaq arasında qərb dəyərləri ilə əvəz etməyə çalışırlar. Bax, həmin çıxışdan bir hissəni bir daha xatırladaq, davam edəcəyik. Biz ənənəvi dəyərlər üzərində dövlət qururuq. Böyük kiçik var. Onu biz qorumalıyıq. Gənclər də bax, məni eşitsinlər, daima böyük kiçik məsələsinə fikir versinlər. İndi bəzi ölkələrdə buna fikir verilmir. Qadınlarla kişilər arasında artıq fərq qoyulmur. Amma biz ənənəvi cəmiyyətdə yaşayırıq və yaşamalıyıq. Qadınlara hörmət etməliyik, onları biz qorumalıyıq. Onları müdafiə eləməliyik. Onlar bizi yox, biz onları. Bu gender bərabərliyi var, biz də bunu qəbul edirik. Amma biz ənənəvi düşüncədən kənarda yaşaya bilmərik. Və gənc nəsil də bunu bilsin. Yaşlılara hörmət olunmalıdır. Yaşına görə, ağ saqqal, ağ birçək. İndi bəziləri istəyirlər ki, bizim lüğətimizdən bu sözlər çıxsın. Necə ki, bəzi ölkələrdə. Orada baxanda adam dəhşətə gəlir. Sonra da bizə deyilir ki, gəlin, bizə inteqrasiya eləyin. Mən bir dəfə demişəm, hələ Avropada o iqtisadi böhran baş alıb gedəndə dedim ki, biz hara inteqrasiya etməliyik? Böhrana hara inteqrasiya etməliyik? Stop İslam deyənlərə hara inteqrasiya etməliyik? Arvadla kişi arasında fərq görməyənə mən artıq da dərinə getmək istəmirəm. Biz qətiyyən ora inteqrasiya etməyəcəyik. Əslində tələb bundan ibarətdir. Cəmiyyət də təbii ki, müşahidə buna diqqət yetirməlidir. Xüsusilə gənc nəsil. Gənc nəsil çünki onların dövlət başçısı ilə Xankəndi Universitetində, Qarabağ Universitetində çıxışı zamanında bildirdi. Gəncləri əslində təsir altına salmaq, onların şuurlarını müəyyən mənada təsir altına salmaq və istədiklərini diktə etmək, yönləndirmək. Yüseydlə bağlı, buyurun, nə üçün məhz bu təşkilat bu qədər zərərlidir? Məsələ ordadır ki, biz Avropanın və ABŞ-ın soyuq silahı rolunda çıxış edən çox təşkilatların adını çəkə bilərik. Bəyək də sadaladıq Amnesty International-də, Human Rights Watch-u da, Freedom House-u da, başqalarını da biz adını çəkə bilərik. Amma söhbət ondadır ki, bunların hər birinə maliyyə ötürülməsi mexanizmi bir mərkəzdən idarə olunur. Yəni, bütün bunların kökündə, hamısında ABŞ Kongresi maliyyənin ayrılması haqqında qərarı verir Yüseydə. Yüseydin çox böyük büdcəsi var, Ətəxan. Bu, bir neçə il əvvəl hətta 30 milyon dolları, milyard dolları, özür istəyirəm, 30 milyard dollara yaxınlaşmış bir büdcəsi vardı. Çox böyük büdcədir. Bu, çox-çox dövlətlərin büdcəsindən böyük olan büdcədir. Və Yüseyd vasitəsilə bütün bu maliyyə həmin təşkilatlar arasında bölüşdürülərək, idarə olunaraq, bax, bu cür cəmiyyətimiz üçün yad olan cəryanların təbliğ olunmasına sərf olunur. Bəli, bununla bağlı Yüseydin çox böyük bir mexanizmi vardır. İkinci bir tərəfi ondan ibarətdir ki, yəni bu bir var Yüseydin ümumi mexanizmi, ümumi ziyanları, amma Azərbaycan xalqı üçün onun ziyanlı olan başqa bir, belə deyək ki, bu ümumi prosesdən əlahiddə bir nüansı vardır. Nədən ibarətdir? Yüseydin yeni direktoru Samantha Power özü Bakıda həbsdə indi saxlanılan, Qarabağ separatçılarının liderlərini olan Ruben Vardanyanın şəxsi dostudur. Yəni, bununla bağlı onun şəkilləri, bir tədbirlərdə olması, bir-birinə hədiyə ötürmələr var. Və təsadüfü deyil ki, Ruben Vardanyan ilk dəfə saxlanılıb Bakıya gətirilənlər bir neçə gün sonra Samantha Power özü şəxsən Bakıya gəldi. Düzdür, indi bunu açıq tekstlə ifadə etmirlər, amma təbii ki, bu bağlı qaplar arxasında qoyulan tələblərdən biri də məhz Ruben Vardanyanın azalığından nail olmasıdır. İndi həmin Azərbaycan dövləti, dövlət başçısı təbii ki, həmin təsirlərə, təzyiqlərə yox cavabı verdi, amma onlar öz iddialarından əl çəkmirlər. İddialarını bugün də davam etdirlər. Baxın, bugün ABŞ Kongresində bəyək Sevil xanım dedi, yəni 60-a yaxın tutaq ki, senator kongresimə müraciət edir. O müraciətin indi çox hissəsini o qədər də qabartmırlar. Müraciətin mətnlərindən biri nədir? Həmin o həbsdə saxlanılan separatçı liderlərin azadlığa buraxılması. Və KOP platforması? Bəli. Məhz onların azadlığa çıxması ilə bir sülh platformasına çevrilə bilər, barışa çevrilə bilər. KOP-la separatçıları, müharibə canilərini necə yeniləşdirmək, necə analogiya aparmaq olar? Bax, bu məntiqəsində anlaşılan deyil. Orada bir nüansı da mütləq vurğulamaq lazımdır. Baxın, ABŞ kongreslərinin, senatorlarının
müraciət etdiyi dövrlə paralel olaraq Avropa Şurasının Parlament Assambleyası da bənzər belə deyək ki, müzakirələr aparıldı. Sinxrondur bu hərəkət. Yaxşı, bu sinxronu kim təşkil edir? Necə oldu ki, bu tarixdə çox az-az dövrlərdə belə təsadüflər yaranır ki, o dırnaqarası təsadüflər ki, bunlar. Deməli, bunların böyük planları var, böyük proyektləri var. Bizim Cənubi Qafqaza, o cümlədən Azərbaycana, Gürcüstana yönəlik. Ermənistanı mən demirəm, bayaq Tural müəllim qeyd elədi. Zaten o qapılarını açıb özünü təslim etmiş bir dövlətdir. Amma öz cəmiyyətini, öz qürurunu, öz ləyaqətini qorumaq istəyən dövlətlər, cəmiyyətlər təbii ki, bu prosesə müqavimət göstərirlər. O cümlədən də qarşılığı olaraq çox ciddi təzyiqlərə məruz qalırlar. Bəli. Sevim xanım, xüsusilə separatçıların hüquqlarının müdafiəsi qismində çıxış etmək məktubda da qeyd olunub və kifayət qədər də tutarlı əsaslandırmadı. Biz işğal dövründə də onların az qala ən yüksək səviyyəli nüfuzlu siyasi liderlər kimi qəbul olunduğunu gördü, yəni Birləşmiş Ştatlarda. İndi artıq münaqişə başa çatıb, sülh üçün real şərait yaranıb və bu şəxslərin hər birinin müharibə cinayətkarı, canisi olduğu sübuta yetirilib. İndi Azərbaycan tərəfi yəqin ki, daha detallı şəkildə istintaq materiallarını təqdim edəcək bundan sonra da. Bunun müqabilində yenidən onların vəkili qismində çıxış etmək nəyə hesablanıb, nədir məqsəd? Əslində bu siyasi manipulyasiyadır. Yəni Birləşmiş Ştatlar da çox gözəl anlayır ki, onlar cinayətkardırlar və konservativ düşüncədə olan partiya üzvləri də, siyasi hərəkətlər də, onlar da hamısı bu şəxslərin 30 il Azərbaycan ərazisində separatist üzrə radikal separatistlə məşğul olduqlarını qəbul ediblər. Yəni əgər onlar işğal faktını qəbul edirdilərsə və konfliktdə mediator kimi çıxış edirdilərsə, demək bu şəxslərin də separatist olduğunu anlayırlar. Və çox maraqlıdır ki, onlar COP29 ərəfəsində bunu xüsusi olaraq qeyd edirlər ki, belə bir fürsət yaranıb ki, biz Azərbaycana təzyiq göstərək və bu şəxslərin azad olmasını tələb edək. Yəni, niyə üzr istəyirəm, Ermənistana təzyiq göstərib konstitusiyanın dəyişdirilməsinə nail olmaq cəhdi yoxdur ortada? Nümunə yaradılar, nümunə yaradılar, Ətay xanım. Orada məsələ nədən ibarətdir? Bugün Ermənistan Cənubi Qafqaz ölkələri arasında qərbə açıq ən açıq olan ölkədir. Və eyni zamanda da Rusiyanın forpostudur. Bəli. Belə bir unikal bir model yaranıb. İndi onların təbirincə, onlar onu Rusiyanın təsirindən çıxardılar, əksində heç bir şeydə nail olmayıblar. Amma ki, onlar düşünürlər ki, ən azı nümunə yaradırlar və dünyaya göstərirlər ki, baxın, Ermənistan bizə tərəf gəldi. Biz həm USAID olaraq, həm Birləşmiş Ştatlar hökuməti olaraq, həm Konqres olaraq onlara pul ayırmalarını, maliyyə vəsaiti ayırmalarını təmin edirik. Elə son 210 milyon həmin o USAID tərəfindən Ermənistana maliyyə yardım edilibdir. Eyni zamanda silahlanması üçün maliyyə yardımları, iqtisadi layihələr və bu paralel olaraq Müşfiq müəllim dedi, paralel olaraq həm Avropa Birliyi tərəfindən aparılır, eyni zamanda Birləşmiş Ştatlar tərəfindən və Ermənistanı sanki belə deyək ki, bir cənnətə çevirmək üçün onlar dərdən qabıqdan çıxırlar. Məqsəd nədən ibarətdir? Məqsəd ondan ibarətdir ki, həm Azərbaycana, həm Gürcüstana göstərmək istəyirlər ki, yanımızda olacaqsınızsa budur, yanımızda olmayacaqsınızsa bax budur, biz də sizi davamlı şəkildə təzyiq altında saxlayacağıq, biz sizinlə əməkdaşlıq kəsəcəyik, sizə maliyyə yardımları ayrılmayacaqdır və Azərbaycan kimi dövlətlər, o hökumətlər ki, söyləyirlər ki, bizə sizin maliyyə yardımınız da lazım deyil, onda artıq siyasi təzyiqlərə keçirlər və Rights olsun, Amnesty International, Freedom House, bəli, cürbəcür həmin bu NDI və s. onlar vasitəsilə Azərbaycanla bağlı həmin o ifşa edici dırnaqarası reportları hazırlayırlar və bütün dünyaya göstərmək istəyirlər ki, Azərbaycan antidemokratik ölkədir, burada insan haqları pozulur. Amma əgər biz Birləşmiş Ştatlar, biz müqayisələr aparmaq və yaxud da ki, digər dövləti qaralamaq istəmirik, amma əgər obyektiv biz əgər müqayisələr aparsaq, Birləşmiş Ştatların özündə əgər bugünə qədər ölüm hökmü qüvvədə qalırsa, hansı demokratiyanın, hansı insan haqlarından danışırlar? Ən çox müharibə aparan ölkədir. Bəli, Guantanamo həbsxanası, orada insanlara qarşı qeyri-insani münasibət, bəs bunların hesabatını kim verəcəkdir? Eyni zamanda, Tural müəllim düz deyir, biz əgər müharibəyə sövq edən ölkələrin siyasına baxsaq, orada Birləşmiş Ştatlar liderdir. Səhvəmiz istəyirəm, bir replika verim, gözəl məqama gəldiniz bir nümunənin üzərinə. Əslində, bəlkə də bəzi dövlətlər bizdən uzaqdır, bu bizim dinləyicilər o qədər maraqlandırmaz, amma Gürcüstan qonşuluqdadır da, maraqlı bir praktika yaşandı orada. Nə qədər ki, Gürcüstan hökuməti, Gürcüməsdə hakimiyyətdə olan qüvvələr belə deyək ki, əvvəlki qüvvələrdən söhbət gedir. Nə qədər ki, onlar da Ermənistan indiki rəhbərliyi kimi, belə deyək ki, ABŞ-dan, Avropadan gələn diktələri birmənalı şəkildə həyata keçirirlərsə, onların haqqında, Gürcüstan haqqında bir kəlmə olsun negativ danışmazdı həmin o qeyri-hökumət təşkilatları.
Və mən üzr istəyirəm, media işçisi olduğuma görə o prosesləri izləyirəm. Mən bir neçə beynəlxalq təşkilat vasitəsindən oradakı proseslərin kursundayım. Baxın, düzdür, indiki faktların çoxu da qondarmadır, amma biz Saakaşvili dövrünü nəzərə alsaq, bu cür qondarma faktların sayı yüzlərlə idi. Amma o 100 faktlara nisbətən Gürcüstanın adı həmişə sərhəst reportyorların media azalığı indeksində ön sıralarda idi. Məsələn, 60-cı yerdə, 70-ci yerdə. Amma indi ki, Gürcüstan artıq müqavimət göstərir o təmayillərə qarşı, adi iki fakta görə Gürcüstanın adını o demokratiya indeksində 26 pillə geri atıblar bir mənalı şəkildə. Bax, paradoksal yanaşma budur. Bəli, elə uzağa niyə gedir? Ermənistan daxilində gedən proseslər, insan haqlarının pozulması nə qədər orada siyasi məhbuslar var? Bu açıq şəkildə siyasi məhbus kimi xarakterizə olunan şəxslərdir ki, onlar məhz Paşinyan hökuməti tərəfindən həbs olunublar və onlar bunu gizlətmirlər. Amma nə üçünsə heç bir məruzədə bu şəxslərin adı çəkilmir. Eləcə də Yelizaryan o jurnalist var idi, hansı ki həbsdə acılıq keçirdi və orada vəfat etdi. Bəli, öldü. Bəli. Adam azını aclıqdan öldü. Bəli. Bəli, amma onun haqqında hansı məruzədə? Elə həmin o Human Rights Watch tələb edirmi hansısa bir hesabat Ermənistan? Xeyr etmir. Onu sanki sizin söylədiyiniz kimi bizim tərəfimizdəsənsə ona göz yumurlar, bunu göstərmirlər. Demokratikdir və hər bir təşkilatda da xüsusi çəkisinin olduğunu göstərirlər. Yəni bu əslində bilirsiniz bir ikili standartlar, iki yüzlü siyasət və bugün gedən biz də başa düşürük ki, bugün böyük güclər arasında güclü mübarizə gedir və bugün dünyanın yeni siyasi iqtisadi mərkəzlərinin yaranması fonunda bəli, onlar müəyyən addımlar atırlar ki, öz siyasi gücləri hesabına hansısa bir dominantlıq qazansınlar. Amma düşünürəm ki, Cənubi Qafqazla bağlı kifayət qədər incə siyasətin aparılması daha düzgün və məqsədə uyğun olardı. Bəli, sizin sözünüzə qüvvət, Müşfiq xanım. Sizin araşdırmanızda da xüsusi qeyd olunur. Dırnaq arasında fakt araşdırıcı missiya Gürcüstana buraxılmayan iki nəfərlə bağlı onların güya fəaliyyətinin məhdudlaşdırılması imici yaratmağa çalışırlar. Onlardan biri erməni Arsel Xaratyandır. Bilirik ki, o da dırnaq arasında jurnalist kimi güya fəaliyyət göstərir. Amma əslində Paşinyanın müşaviridir, digər isə Belaruslu jurnalist. Bax, bu məsələ ilə bağlı. Azərbaycanda, biz indi analogiya aparsaq, Azərbaycanda hətta doğrudan da cinayət əməlində cinayət fəaliyyəti olan şəxslər həbs olunursa, ona bu və ya digər şəkildə bəraət qazandırıb jurnalist fəaliyyətini önə atırlar. Amma tutaq ki, Ermənistanda bu məsələ ilə bağlı bir qədər fərqli yanaşırlar. Eləcə də vaxtı ilə sizin dediyiniz kimi, neçə ki, Gürcüstan qərbə müəyyən mənada boyun əyirdi, hansısa formada onlarla razılaşırdı, onda tam fərqli mənzərə idi. Bax, bu cür məsələlərdə, xüsusilə Paşinyanın müşavirinə qarşı yanaşmanın özü. Bu iki şəxsin nümunəsini mən xüsusilə ona görə verdim ki, bu iki nümunə əslində ABŞ və qərb siyasətinin mahiyyətini açmaqdan ötürü çox gözəl nümunədir. Deməli, Ermənistanda fəaliyyət göstərmiş siyasi şəxsdir. Deməli, Nikol Paşinyanın müşaviri olubdur. Deməli, 2018-ci ildən 20-ci ilə qədər orada deməli, fəaliyyət göstərib. Paşinyanın müşaviri kimi olub, xarici məsələlər üzrə müşavirlərindən biri olubdur. Məsələ orada da kifayət qədər də skandallı bir şəxs olubdur, skandallı figurdur. Amma o skandallarına görə də vəzifəsindən azad olunur. Bunu erməni mətbuatının özü yazır. Yəni, biz demirik, hətta o Arminfo, yəni dövlət saytlarda yazırlar ki, ondan sonra adam ölkəsini tərk edib Gürcüstanda fəaliyyət göstərmək qərarına gəlib. İndi məsələ oradadır ki, bu adam Gürcüstana buraxılmayıb. Deməli, sentyabrın da səfər etmək istəyib. Amma problem nədədir? Deməli, beynəlxalq təşkilatlar əslində məntiqlə yanaşanda bu adamın didərgin salınmasına görə, başqa ölkə köçmək məcbur qalmasına görə əslində Ermənistanı ittiham etməlidirlər ki, tutaq ki, bu jurnalistdir, siz buna fəaliyyətə imkan verirsiniz. Amma bu faktın üzərinə keçirlər, ittiham hədəfi kimi çevirirlər Gürcüstanı. Hansı ki, Gürcüstan sərhəd xidməti deyir ki, sənədində uyğunsuzluq var, mən buraxmıram. Baxın, bax belə qondarma faktlar vasitəsilə belə deyək ki, Gürcüstanı hədəfə gətirmək istəyirlər. Bu nümunə üzərində ikinci çox mühüm keys nədən ibarətdir? Ata xanım, biz indi media işçiləri bilirik bunların fəlsəfəsi nədir? Uzun illər dünyaya təlqin eləyiblər ki, qərb nəzəriyyətçiləri, akademik mərkəzləri ki, jurnalistika siyasətdən uzaq durmalıdır. Yəni, şəxs həm siyasətə bulaşırsa, artıq jurnalistik fəaliyyəti bitmiş sayılır. Yaxud məşhur tezisləri var, deyir, təbliğat, təşviqat prosesi başladığı yerdə media fəaliyyəti bitir. İndi bu Ermənistanlı, belə deyək ki, o siyasətçi gəlib,
bir dənə Gürcistanda belə deyək ki, media qurumu yaratmaq istəyir. Aliq media adını qoyub ora. Yaxşı, adam siyasətçidir. Amma illərlə biz o təlqin edənlər ki, jurnalist siyasətdən uzaq durmalıdır, bunun fəaliyyətinə göz yumurlar orada. Niyə görə? Çünki adam ABŞ siyasətinə çox sıx şəkildə bağlıdır. Deməli, özlərinin maraqları çəkəndə, hətta siyasətçini də gətirib jurnalist kimi təlqin edə bilirlər. Amma özlərinin maraqları çəkmirsə, onda Azərbaycandakı kimi, tutaq ki, hər hansı bir adam jurnalist adından istifadə edib cinayət də törədirsə və buna görə hüquqi məsuliyyət törədirsə, onda başlayırlar ki, söz ifadə azalığı pozuldu və s. və ilaxır formalı belə deyək ki, kampaniyalar aparmağa. Mən ona görə bu nümunələri çox alqışlayıram bunları tapılıb ortaq çıxartması ki, bu iki nümunə əslində Gürcistan və Ermənistana münasibətdə ABŞ-ın o belə deyək ki, riyakar siyasətini çox güzel şəkildə izah edə bilirlər. Bəli, aydın görmək üçün fürsət yaradır. Və Amerikalı kongresmenlərin Antony Blinkinə göndərdiyi, ünvanladığı müraciətin mətni də yaxşı məlumdur bizim cəmiyyətimizə və bununla bağlı dövlət başçısının çıxışından bir hissəni təqdim edək, davam edəcəyik. Amerika Kongresinin 60 ermənipərəst kongresmeni Azərbaycana növbəti deməli sanksiyalar tətbiq etmək üçün Amerika hökumətinə müraciət etmişdir. Səhər vərəqlədim mən o müraciəti. Çirkin bir müraciətdir. Bizim iradəmizə təsir edə bilməz, ancaq bu nəyə göstərir? Ki, bizə qarşı olan düşmənçilik siyasəti dayanmır. Və o müraciətə baxdıqda mən təxmin etdim ki, bunun müəllifi də, ünvanı da birdir. Çünki bunun ünvanı Amerika Dövlət Departamentinin dövlət katibidir. Amma məndə bir zərrə qədər şübhə yoxdur ki, bu müraciət Amerika Dövlət Departamentində də yazılıb. Yəni, özləri özlərinə məktub yazırlar bizi hədələmək üçün, bizi ittiham etmək üçün. Axı, biz nə eləmişik? Biz öz doğma torpaqlarımızı azad eləmişik. Turan müəllim, xüsusilə COP ərəfəsində bu fəallaşmanı necə dəyərləndirmək olar? COP-un siyasiləşdirilməsində də bu dəfə Birləşmiş Ştatlar imza atmış olur demək olar ki. Azərbaycan COP platformasından bax bu cür baskılara, təzyiqlərə qarşı hansı formada müqavimət göstərməlidir? Necə müqavimət aparmalıdır? Siz haqlısınız. Dünya səviyyəli bir möhtəbər tədbir öncəsi Azərbaycana qarşı bu çirkin kampaniyanın aparılmasında məqsəd məhz həmin o tədbirə, qara yaxma, iftira kampaniyası çərçivəsində nəzərdən keçirilməlidir. Hesab edirəm ki, biz buna qarşı kifayət qədər resursumuz, gücümüz var ki, ABŞ-ın, Avropa İttifaqının, Avropa Parlamenti və AŞPA-nın hansı ki, sinxron şəkildə tədbirlər keçirməyə başladılar, bizə qarşı COP öncəsi tədbirlər, çıxışlar etməyə başladılar. Bizim kifayət qədər gücümüz, resurslarımız var. Təbii ki, birinci özümüzə güvənirik. İkinci məsələ, bəli, media olaraq, siyasətçilər olaraq, ölkə olaraq məhz Azərbaycanın çox güclü olduğunu, bütün qüvvələrin bir hədəfə vurduğunu görən Amerika Birləşmiş Ştatları, Avropalılar anlayırlar ki, məhz başqa ölkələrdə, başqa regionlarda yaratdıqları ixtilafı burada etmək mümkün deyil. Bax, ona görə də belə açıq şəkildə maskalarını çıxardaraq birbaşa özlərini ifşa etdilər. Yəni, ABŞ ümumiyyətlə demokrat insan hüquqları pərdəsi adında çox danışır. Bu, həmin ABŞ-dır ki, bir axlar yenə də qeyd etdi. İkinci Dünya müharibəsindən sonra ən böyük, ən çoxlu sayda müharibələri aparan ölkədir. Elə ABŞ-ın özünün xəmiri müharibələrlə, Cənub ştatlarının şimal ştatlarla müharibəsi qarşı durması əsasında yoğrulub. İndi başqa ölkələrdə də belə xaos, belə destruktiv siyasət yaratmaq istəyirlər. Və təbii ki, hibrid müharibə mən bunu hesab edirəm. Bizə qarşı belə diktə dilində danışmaq, bu təşkilatlardan istifadə etmək və sinxron məsələlər, hansı ki, Avropa Parlamentində də yer gəlmişkən, Parlament Əməkdaşlıq Komitəsi Avropa Parlamentində bir fransız erməni maraqlarına xidmət edən fransız deputat seçildi. Bax, bunların hamısını biz nəzərdən keçirəndə məlumdur ki, bizə diktə etmək istəyirlər, ancaq heç bir şeyə nail ola bilməyəcəklər. Müstəqil ölkə, suveren ölkəyik. Deməli, indi COP ərəfəsində aparılan bu çirkin kampaniya mənə təcrübədən yada salır. Yəqin ki, həmkarlarımız da xatırlarlar.
2012-ci ildə Azərbaycanda Eurovision mahnı müsabiqəsi keçiriləndə də ilk dəfə onda bax belə bir total hücum olmuşdu Azərbaycan üzərinə. Sonra 2015-ci ildə bəli. Əslində mahiyyəti nədir? Mahiyyəti odur ki, bəyək Sevil xan da dedi, indi bu COP tədbiri keçirilirsə, bu dünyaca məşhur tədbirdir, onsuz da dünyanın diqqəti Azərbaycanın üstündədir. Və bu diqqətdən istifadə edib, belə deyək ki, özlərinin o kampaniya aparmaqla təzyiq göstərib, hansısa maraqlarını təmin etmək istəyirlər. Təbii ki, məsələ budur. İndi Gürcüstanda tətbiq olunan model var. Bəyək biz dedik, Avropa Şurası tərəfindən yaradılmış bir koalisiyadır. Gürcüstan üzrə fakt araşdırıcı missiya. Bax, eyni missiyanın modelini 2012-ci ildə onlar Azərbaycanda sınaqdan keçirtmişlər. Həmin adı biraz, vaxtı adı biraz uzunudur. Gedirdi Azərbaycan üzrə beynəlxalq əməkdaşlıq platforması. Amma mahiyyət eynidir. Mahiyyət eynidir. Yəni, o platformada da 50-yə yaxın beynəlxalq təşkilatı birləşdirmişdilər. Onlar da ki, Azərbaycandakı insan haqlarını araşdırıb, onunla bağlı negativ bəyanatlar verirdilər. Amma həmin dövrdə onların fəaliyyəti iflasa uğradıldı. Azərbaycan onları iflasa uğratmağı bacardı. Yarışı da çox yüksək səviyyədə təşkil etdi və s. Yəni, onlar bundan əslində nümunə çıxartmalıdırlar və bu nümunə bugün göstərir ki, onların texnologiyaları köhnəlib, amma Azərbaycanın bu cür belə deyək ki, yanlış texnologiyalara qarşı mübarizə aparmaq təcrübəsi daha da artıb. Birini siz dediniz məsələn, onlar belə deyək də 12 il əvvəl tətbiq etdikləri texnologiyadır, indi gətirib tətbiq edirlər, amma bu 12 il müddətində Azərbaycan 3-4 dəfə bu cür prosesləri aşılıb. İndi adını çəkdiniz, məsələn, Eurovision-dan sonra Bakı 15-ci ildə Avropa oyunları vaxtında, İslam Həmrəliyi oyunları vaxtında, nə bilim, 2-ci Qarabağ savaşı dövründə, bəli, bütün bu proseslər keçdi. Bunların hamısında onlar bu cür texnologiyalardan istifadə ediblər, çalışıblar ki, fürsətdən istifadə edib təsir göstərsinlər, hansısa maraqlarını təmin etsinlər. Yeri gəlmişkən deyək, artıq onların burada nə istədikləri də sir deyil, yəni təqribən bunlar bəllidir. Bunlar Qafqazda yerləşmək istəyirlər, bunlar belə deyək ki, Zəngəzur dəhrizindən pay almaq istəyirlər, nəzarəti ələ keçirmək istəyirlər, bir çox proyektləri var ki, onu icra etmək istəyirlər. Buna da belə deyək ki, bir vasitə kimi baxırlar ki, bu cür ictimai, beynəlxalq ictimai diqqətdən istifadə edib təzyiq göstərsinlər, o digər maraqlarının təmin olunması üçün güzəşlər qazansınlar. Sevil xanım, halbuki buyurun, əlavənizə buyurun. Mən düşünürəm ki, güclü iradə hər şeyin cavabıdır. Yəni, o cür, bilirsiniz, biz həm şimaldan, həm cənubdan, həm okeanlı tərəfindən, həm Avropadan, həm elə, yəni biz bütün coğrafiyalardan Azərbaycana qarşı həm tədbirlər ərəfəsində, eyni zamanda Azərbaycanın böyük uğurları olanda çox güclü təzyiqlərin olmasının şahidi olmuşuq. Amma bilirsiniz, bu reallığı dəyişə bilmir, dəyişməyib. Əksinə, biz daha da təkmilləşmişik, bizim daha da belə deyək, siyasətimiz bacarıqlı olubdur, daha da fərasətli olub ki, biz yəni, bu cür bizə yönəlmiş həmin o təzyiqlərin öhdəsindən də gələ bilmişik. Yəni, bilirsinizmi, siyasət təkcə diplomatiya, təkcə təzyiq dili ilə danışmaqdan ibarət deyəcək. Çox təəssüf silə qeyd edir ki, bizim bəzən qərb tərəfdaşlarımız diplomatiyanı ittiham müstəvisi ilə səhv salırlar. Yəni, bura Azərbaycanla belə bu formada öyrəşdikləri dildə danışmaq, yəni əvvəl coğrafiyaya baxmaq lazımdır, ölkəyə baxmaq lazımdır, ölkənin imkanlarına baxmaq lazımdır, nə qədər ədalətlisən və nə qədər haqlısan ona baxmaq lazımdır. İkinci tərəfdən də bilirsiniz, ölkədəki siyasi nüfuza, siyasi hakimiyyətin siyasi nüfuzuna baxmaq lazımdır. Yəni bugün bu cür addımlarla Azərbaycandakı, siz oradan deyirsiniz ki, burada insan haqları pozulur, buradakilər elə düşünürmü, düşünmürmü? Yəni bunun ətrafında yaxşı olar ki, dərindən düşünsünlər. Bəli. Və yəni, əsas məsələ COP-da bilirik ki, əsas hədəflərdən biri, birincisi iqlim maliyyəsinin tapılmasıdır ki, Azərbaycan bu təşəbbüsən çıxış edib və bütün iştirakçı ölkələrdən bu məsələdə fəal olmağı çağırır və Birləşmiş Ştatlardan da əslində məhz iqlim dəyişikliyində ən öndə gedən, iqlim dəyişikliyinin əsas səbəbkarlarından biri kimi, lider ölkəsi kimi bu məsələdə aktiv olması gözlənildiyi halda əksinə, bu və ya digər şəkildə COP platformasından da sui-istifadə etmək, bəlkə də müəyyən mənada bu prosesi pozmağa cəhdlərin də biz şahid oluruq. Mən qonaqlarımıza təşəkkür edirəm, minnətdaram hər birinizə. Gəlib studiyada bu vacib mövzu ilə bağlı fikirlərinizi bölüşdünüz. Dəyərli tamaşaçılar, hədəf proqramında Birləşmiş Ştatların xüsusilə COP ərəfəsində, COP29 ərəfəsində Azərbaycanı və bütövlükdə Cənubi Qafqaz regionuna qarşı təzyiqlərin artma səbəbləri ətrafında müzakirə apardıq. Azərbaycan televiziyasını izləməyə davam edin, salamat qalın.